Geografda mən icra başçısına müraciət eləmişəm. Getmişəm icra başçısının qəbuluna. Dedim siz yəni bildiniz də mən Türkiyədən gəldim. Niyə gəlib mənə bir nümayəndə göndərmədiniz ki, bu gəlib mənim qarşılasın. Mən deyəsən cinayətkar sən mən gəlib sənin qarşına. Mən hökmən qardaş gəlib cinayətkar olasan ki, gəlib səni kimsə qan dallasın aparsın içəri. Amma cinayət işləsə gəlib vallahi elə qəşəy apararlar ki. Şərəfli yoldur, şərəfli peşədir bizim yolumuz. Vallahi mən belə baxıram, özüm də izləyirəm. Bizim bu elə qazilərimiz var ki, vallahi elə danışırlar ki. Onlara baxıram, mən heç danışmaq istəmirəm şəxsən. Olmayan şeyi də şişirdirlər, biz belədik, biz elədik. Onun üçün adam danışmaq da istəmir ki, indi mən onlara baxıram, belə şeylər edirlər. İndi bu sayəsiz üçün mənə baxanda həmçinin, digər qazi yoldaşlarımızın, hərbi qulluqçuların baxırlar, elə bu nə danışır, elə. İkinci Qarabağ müharibəsində yaralanmış Qazi Yusif Ağamadov kanalımıza müsahibə verib. Bildirir ki, Türkiyədə dəfələrlə əməliyyatlar keçirib, lakin vəziyyətində bir dəyişiklik olmayıb. Deyir ki, müalicə üçün çox gec gəlib. Tək ümidi isə onu İsraildən olan həkimlər verib. Anası Rəfiqə Ağamadovanın sözlərinə görə isə bütün vəsaitlərini Qazinin ayağa qalxması üçün xərcləsələr də nəticəsiz qalıb. Növbəti əməliyyat üçün isə maddi dəstəyə ehtiyacları var. Ancaq İsraildə danışmışıq. Yaşad fonda da müraciət eləmişik, nömrələrini vermişik. Hələ ki, bir şey yoxdur. Gözləyirik ki, nə bax, Yaşad fondunun büdcəsində pulu olar və məni göndərir əməliyyata. Mən buradan səsləndim Cənab Ali Başkomandana. Mənim anam 14-15 dənə yerə məktub göndərib, məktub telegram vasitəsilə. Mehriban xanıma da, Cənab Ali Başkomandana da. Ortada nəticədə bir şey yoxdur. Yəni, biz getdik bu vətən üçün, bu dövlət üçün, millət üçün, xalqımız üçün ki, bugünkü gündə hər bir Azərbaycan vətəndaşı fərq eləməz, uşaq olsun, böyük olsun. Biz onları nəzərə aldıq, getdik, vuruşduq, döyüşdük, canımızdan keçdik. Bizim valla nə qədər qəhrəman qardaşlarımız şəhid oldu. Yəni, hər dəfə biz bu sözləri deyəndə bizim üçün ağır bir dərddir, ağır bir yükdür bizim üzərimizdə ki, mən istəyən dostum tankın səkil oldu. Nə qədər qucağımda mən qardaşlarım elə şəhid oldu. Birinin qolu yox, birinin qılçası yox. Nə bilim, valla çox çətin günlər idi, çox çətin anlar idi. Kimə də gedib dərdiyi deyirsən, deyirmənlik deyil. Geografda mən icra başçısına müraciət eləmişəm. Getmişəm icra başçısının qəbuluna. Getmişəm orada icra başçısı mən gözləmişəm, 2-3 saatdan sonra gəlibdi. Mən sizə qanunlu söhbət edirəm. Gedib gözləmişəm, gəlmişəm, deyirəm salam cənab başçı, mən tanımıram, deyirəm salam, deyirəm siz kimsiniz? Mən icra başçısıyam, deyirəm mən laf yaxşı, mən də Qazi Yusif Ağamadov. Dedim siz yəni bildiniz də mən Türkiyədən gəldim, niyə gəlib mənə bir nümayəndə göndərmədiniz ki, bu gəlib mənim qarşılasın? Mən deyirəm cinayətkar sən, mən gəlib sənin qarşına. Mən hökmən qardaş, gəlib cinayətkar olasan ki, gəlib sənin kimsə qan dallasın aparsın içəri. Amma cinayət işləsə gəlib vallahi elə qəşəy apararlar ki. Bu bir ildə mənim gəlb qapımı döyməyib icra başçı şəxsən. Mənim qardaşım da hərbi qulluqçu döyüşlərdə iştirak edibdir. Özüm də hərbi qulluqçuyam. İndi də qaziyam. İstəyirəm ki, sağlam qalxan bir gəncəm də mənim nə yaşım var. Mən özüm idarə edə bilmirəm. Mən, siz gəldiniz, gördünüz ki, mən yataqdayam. Mən kaleskaya keçməyim üçün siz özünüzü mənə kömək elədiniz, əlatdınız. Mən bunu Türkiyədə olan zaman göndəriblər bunu. Əmək və Sosial Müdafiə Fondu, mən də səhv eləmirəm, onlar göndərib dedi. Bu kaleskada ki, valla yəni uşaq üçün kaleskadır. Yəni, 2 tənə qazi var ki, biri mənəm, bir də Kürdəmirdən Turan adda qazi var, odur. Bir ona gəlib bu balaca kaleskadan, bir də mən qalan hər kəsə, yəni böyük, geniş kaleska gəlibdir. Bir də bizə gəlib, mən bilmirəm, valla onun dərdi nədir, problemi nədir, mən ümumi 5 tənə medalım var. 3-ünü almışam, 2-si qalıbdır. Füzulinin azad olunmasına görə, Xocavəndin, bir də cəsur döyüşçü medalı almışam. Vətən müharibəsinin iştirakçı medalı qalıb, bir də Cəbrail qalıb. Türkiyədə olduğuma görə dedilər ki, biz verə bilmərik. Gəlin, qazi, xəstə özü gəlsin bura Azərbaycana, burada tibbi həkimlərdən keçsin. Mənim tibbi həkimlərdən keçsin deyilən ki, mənim canım yoxdur, mənim 51%-im işləmir. Mənim 49%-im var. Mənim belimdə bir belə sümük yoxdur. 5 dənə məcürlə dəyibdir. Dizdən aşağı qəlpələrim var. Yekə qəlpələr, yəni az da, necə deyim, 8 dənə, 10 dənə, yəni belə hansı ki, belə qəlpələr var.
Yani durum yanında nəşirdim. Yani hamısını göstərə bilərəm mən sizə onların. Bir dənə qalıb qolumun burasında var. Bu qalıbdır. Bir dənə buradadır. Yani bu da təzə çıxıb üzə. Onun üçün qalıbdır. Yani hiç bilinmirdi. Bu sənədləri vermişik. İndi cavab gözləyirik. Yani mənim kimi qazilər var ki, hansı ki məndən Türkiyədə olubdur həmin qazilər. Orada ikinci qrup verilibdir. Biz elə qrup idik ki, biz Mahis Bəxudorovun seçdiyi gəlib seçmə uşaqlar idik də biz. Biz təlimlərdə falan olduq. Bizə də bizim qruplara da rəhbərliyinə rəhmətli şəhər Mansurov etsin var idi. Çox gözəl komandir idi. Yəni bizim üçün komandir yox, qardaş idi. İndi elə necə deyim, efir arxasında gələ komandir deyəsən də. Düzgün çıxmaz. Yəni bizim üçün qardaş idi. Çox gözəl, əziz, mehriban, səmimi. Türkiyədən keçən an 28-i. 7 ay 5 gün qaldım. İstanbul cərrahiyyədə olmuşam, medisinal xəstəxanasında əməliyyat keçirilib. İstanbul cərrahiyyədə çox olmuşam əməliyyatlarda. Üzr istəyirəm, amma medisinada ağır əməliyyat keçirmişəm. Onurğam açılıbdı. Sinir transferi olunasaydı, bir də ora metal qoyulasaydı. Onu elə bilmədilər. Onun üçün yox, onu elə bilmədilər. Amma doktorlar dedilər ki, açmışıq onurğanı. Ola kəmik deyir də, bizdə də sümüyün ətrafında olan qırıq sümükləri çıxartmışıq. Da mən də heç bir şey demədim. Nə deyə bilərəm ki? Mən elə bir ki, İsraillə danışanda İsrail mələdir ki, sən gecikmisən. Yəni, ben sənə qaldırıram, sənə demirəm hansı dərəcədə qaldırıram sən ayağa. Yəni, şəhərdə şümdə kəsək, xırmanla yavaşmaq belə bir məsəl var. Həmən o məsələ o mənə çəkdi İsraildən. Düzdür, mənə çəkdiyində mənim sözümü ona perivad edən var idi, onun sözünü mənə perivad edən belə danışdıq. Mən dedi, sənə bax, gələn sözü ağzından pişirib çıxart deyirəm, mən sənə ayağa qaldırıram, sənə demirəm hansı dərəcədə. Qalxasan, hasayla yeriyərsən, səliklə yeriyərsən, amma sənə demirəm ki, sən əməkdən çıxın, gəl futbol oynayasan, sənin o şansın deyəsən, inanmıram ola. Sən gecikmişsən, sənin bir ildə sənin sağlamlığı yanından alıblar. Baxılsın da, bizim bu işlərə baxılsın, valla. Mənim kimi görə nə qədər cavan oğlanlar var, cavan uşaqlar var. Bizim kimi uşaqlar tanınmalıdır. Biz Azərbaycanın fəxirləriyik. Yani valla, həqiqətən. Mən sizə tam səmimi deyirəm. Yani bizi görən hər kəs bizdən fəxirləməlidir. Yani bizi görən özünü sevməməlidir. Şu özə ki, Kaleskadadır, bu nədir? Bizim də Kaleskadan qalxmaq şansımız varsa, yani bu deyiləm bir şeylər olunsun. Mən Ağa Məhmədov Yusifin anasıyam. Yani müharibədə yaralanıbdı, Hadrutda yaralanıbdı. Yusif özü hərbiçi idi. İkildi Lələtəpədə çalışırdı, yani orada xidmət edirdi. Böyük oğlum da hərbiçidir, Ağa Məhmədov. Azıq hərbi xidmətədir. Bəli, indi böyük oğlum hal-hazırda xidmətləri 708-də. Yusif də 706-da xidmət edirdi. Müharibə başlayanda müharibədə yani iştirak elərdi. Yani oktyabrın 9-u Hadrutda yaralandı. Sonra gətirdilər yəni onu Gəncəyə, Yevlağa, Füzuliyə, yəni orada gördülər ki, yox, heç bir yəni köməklik yoxdur. 12 saat onu yeni klinikada Bakıya aparıb orada əməliyyat elədilər. Orada həkimlər də dedilər ki, yəni bu mütləq İsrailə getməlidir. Mən 15 gün idi Yusif yaralandığı, yazdım Müdafiə Nazirinə, Mehriban xanıma, Ali Baş Komandana, yazdım ki, yəni mənim uşağım İsraildə, yəni müalicəsi İsraildədir. Yəni ora aparın onu. Hələ də mən yazıram. Hər bir yerə də yazıram, yəni heç bir də köməklik yoxdur. Yusifin kreditləri vardı, yəni az qədərdir, o bağlanılmadı. Nəsə bizə, yəni bugünkü günə qədər heç bir yerdən biz dəstək, kömək görməmişik. 180 min manat pul xərclənilibdir, yəni ondan da heç bir effekt yoxdur. Biz onlardan getdik həkimlər, necə cür deyirdilər, gedibdir, o cür də qayıdıb gəlibdir, yəni Yusif. Yəni bunu vaxtında aparsaydılar, bəlkə də 50 minlə başa gələrdi bu iş. Yusif də durardı, ayaq üstə gəzərdi. Xidmətini eləyərdi, xidmətinə gedərdi. Yusif vətənini sevən o oldu. O müharibədən qabaq, işə girməmişdən qabaq Heydər Əliyev adına hərbi akademiyaya getdi, oradan kəsildi. Yəni Yusif istəyi, arzusu hərbiçi olmaq idi. Yəni sağalsaydı yəqin ki, o da işini davam elətdirərdi.